Mənzilindən çıxarılmaq üzrə olan gənc çıxış yolu axtarır. Sabunçu rayonu Bakıxanov qəsəbəsi Abdullah Abdullayev küçəsi 2 ünvanında yataqxanada yaşayan Nazim Məmmədov adlı şəxs illərdir yaşadığı evindən çıxarılmaq üzrə olduğunu deyir. Hədə qorxu yolu ilə mənzilimi əlimdən alıb, bunun müqabilində ödəniş də etmirlər deyən gəncin şikayətinə əməkdaşımız İsmail Əmirli araşdırıb. ...1955-ci ildə inşa edilən bu binanın istismar müddətini bitirib. Fövqəladə Hallar Nazirliyi binanın qəzalı olmasına dair rəy də verib. Elə görüntülərdən də məlum olduğu kimi, burada yaşamaq elə də asan deyil. Buna baxmayaraq, hazırda binada 28 ailə yaşayır və Nazim Məmmədov da həmin sakinlərdən biridir. Texnika üzrə fəlsəfə doktoru olan Nazim Məmmədov deyir ki, 2011-ci ildə Dövlət Neft Şirkəti tərəfindən ona yataqxanada orderli bir otaqlı mənzil verilib. Bir il sonra yataqxana Nazirlər Kabinetinin qərarı ilə Bakı Şəhər İcra Hakimiyyətinin balansına keçirilib. 2017-2018-ci ildə ailə üzvlərinin sayı artdığı üçün gənc alim Sabunçu rayon İcra Hakimiyyətinə müraciət edir və başçının tapşırığı ilə 147 sayılı mənzil kommunal istismar sahəsinin rəisi Ruhi Dorucov ona evinə bitişik digər otağı da ayırır. Lakin bunun üçün ev sahibinə heç bir sənəd verilmir. Müraciət elədim ki, sabah məsələn bu ərazidə hansısa bir söküntü işləri aparılacaqsa, mənə təzyiq olunmasın deyə, mənə hansısa bir belə deyək irad olmasın deyə sənəd istədim. Onlar dedilər ki, bu bina 1955-ci ildə tikilib, yəni köhnə bina olduğu üçün və Fövqəladə Hallar Nazirliyinin müvafiq aktı olduğu üçün, yəni qəzalı vəziyyətlə bağlı artıq o otaq yəni bağlı bir sənəd verə bilmərik. Nazim Məmmədovun sözlərinə görə bir müddət əvvəl bankdan pul götürərək hər iki otağı təmir etdirib. Deyir, elə 4 ailə üzvlərimlə birgə yenicə rahatlığa çıxmışdım ki, qorxduğum başıma gəldi. Yataqxananın Almont Park adlı şirkət tərəfindən sökülmək üzrə olduğunu və mənə də yalnız orderi olan bir otaq üçün ödəniş edə biləcəklərini dedilər. Bir otağın ödənişi ilə isə başqa bir mənzil almaq mümkünsüzdür. Adı çəkilən tikinti şirkətinə müraciət etdik. Elə bizə də eyni söz deyildi. Mənzil sahibi olduğunu iddia edən şəxs sənədini göstərsin, kvadratına uyğun ödəniş ediləcək. MTK tərəfindən arzu olaraq eyni söz mənə deyilir ki, siz oranı zəbt eləmişsiniz, etibarsız sayılır və mənə hədələyirlər ki, sizi məhkəməyə veriləcək. Problemlə bağlı üst tutduq 2019-cu ildə Nazim Məmmədova sənədsiz mənzil verən 147 saylı mənzil kommunal istismar sahəsinə. Məlum oldu ki, istismar sahəsinin rəisi indi başqa adamdır. İcra hakimiyyətinin göstərişi ilə otağı Nazim Məmmədova verən Ruhi Dorucov adlı şəxs artıq burada işləmir. Mən o vaxtı işləməm, səfər gəlmişəm 22 ildə. Mənim o məsələlərdə səfərim yoxdur da. Onu ora verildəndə evə qeydiyyata alınmalı idi. Birdən bir dokument verməli idi bir şey. Buna heç nə verməkdir. Buna yazırlar ki, qeydiyyatda da bir dənə mənzil göstərilməyib. Yollandıq Suraxanı rayonunda yerləşən 147 saylı mənzil kommunal istismar sahəsinin tabi olduğu 3 saylı xüsusi təyinatlı mənzil kommunal təsərrüfat birliyinə. Dedilər ki, buranın da sədri yeni təyin olunub və hazırda birliyin rəisi vətəndaşın bu problemini həll etmək gücündə deyil. Vətəndaş sənədini həmin vaxt tələb etməli idi. Hazırda isə sənəd üzərində bir otaqlı mənzilə sahibdir və qısa zamanda digər otağı boşaltmalıdır. Sabunçu rayon icra hakimiyyətindən isə dedilər ki, vətəndaş bizə yazılı formada müraciət edərək problemi barədə məlumat verməlidir. Daha sonra məsələ araşdırılaraq lazımi tədbirlər görüləcək. İsmail Əmirli, Mir Rəsul Cəfərov, ATV Xəbər.